Beynəlxalq Muzeylər Günü 1977-ci ildə təsis edilib. Bu günün məqsədi muzeylərin cəmiyyətin həyatında nə dərəcədə mühüm rol oynadığını göstərməkdir. Amma qədim tarixi, kültürü və zəngin sənətkarlıq nümunələri ilə zəngin olan Azərbaycan və onun bölgələri özləri bütövlükdə bir muzey hesab olunur desə yanılmarıq. Bəlkə də elə buna görədir ki, muzeylərin cəmiyyətin həyatında böyük rol oynadığını nümayiş etdirmək üçün Muzeylər Günü təsis edilməzdən hələ çox illər əvvəl Respublikamızda müxtəlif növ muzeylər açılaraq istifadəyə verilib. Əcdadlarımızdan bizə miras qalan müxtəlif maddi mədəniyyət nümunələri qorunaraq saxlanılıb və bu gün də xalqın qürur mənbəyinə çevrilib. Respublikamızda 20-ci əsrin əvvəllərində əsası qoyulan, özü də bugün bir tarix olan Quba Tarix Diyarşünaslıq Muzeyi dəfələrlə müxtəlif məkanlarda fəaliyyət göstərməsinə baxmayaraq, öz əmanətinə sahib çıxıb, orada saxlanılan maddi mədəniyyət nümunələri, müxtəlif eksponatlar günümüzə qədər yaşadılıb. Və artıq bir neçə ildir ki, yeni binada fəaliyyət göstərən muzey öz qapılarını qonaqların üzünə sahib olduğu tarixi əhəmiyyətli bilgilərlə fəxrlə açır. Yerli və xarici turistlərin, əsasən də məktəblilərin sevimli məkanına çevrilən muzey yeniyetmə və gənclərin tarixin öyrənilməsində, yaşadılmasında və tanıdılmasında böyük əmək sərf edir. Muzeyə gələnə qədər bilirdin əvvələr. Qədim zamanlarda insanların həyat tərzi barədə bilirdin, necə yaşayıblar, necə geyiniblər, onları haqqında bilirdin. Mən bura gələnə qədər bilmirdim insanlar necə geyinirlər, necə yaşayırlar. Qədimdə insanlar nə geydiklərini biraz bilirdim, amma bura gəldikdən sonra daha çox öyrəndim. Və qədimdə nənələrimiz daha tünd rəngdən, gəlinlərimiz isə açıq rənglərdən istifadə edirdilər və yeri süfrə sərib, onun içində yemək, çay içirdilər. Mənim adım Nərmindir. Mən muzeyə gəlməyi və buradakı eksponatları görməyi çox xoşlayıram. Məni burada xəncər, topuq çox maraqlandırdı. Ümumilli lider Heydər Əliyev, Niyazi, İsmail Şıxlı, Mirvarid Dilbazi kimi dahi şəxsiyyətlərin də Quba səfərləri zamanı ilk növbədə baş çəkdikləri və rəy bildirdikləri Quba Tarix Diyarşünaslıq Muzeyi bugün Beynəlxalq Muzeylər Gününü özünə məxsus tərzdə qeyd etdi. Muzey ziyarətçilərinə nəinki muzeydəki hər eksponat haqqında ayrı-ayrılıqda və geniş bilgi verildi, eyni zamanda muzeyin konfrans zalında bugünün əhəmiyyəti haqqında danışılaraq Quba Tarix Diyarşünaslıq Muzeyinin yaradılması haqqında əlavə bilgilər verildi. Artıq 1978-ci ildə keçirilən bu bayramın bu il 40 illiyidir. Bu 40 ilin də 21 ilini Tanrım mənə muzeydə işləməyi nəsib eləyib. Mən bütün həmkarlarımı bugün münasibəti ilə ürəkdən təbrik eləyirəm. Həqiqətən də muzey işi çox şərəfli bir peşədir. Həm şərəflidir, həm müqəddəsdir. Mən demək olar ki, mən bütün muzey işçiləri haqqında nə deyə bilərəm? Onlar muzeyin fədaisidir. Yəni, biz əgər bugün bu işi ürəklə, sevə-sevə işləyiriksə, öz peşəmizi belə seviriksə, yəqin ki, xalqımıza da müəyyən qədər xidmət eləmiş oluruq. Bugün muzeydən xoş təəssüratla ayrılan məktəblilər tarixi sözün həqiqi mənasında yaşadan muzey əməkdaşlarını onların peşə bayramları münasibəti ilə təbrik etməyi də unutmadılar. Onu da qeyd edək ki, qədim tarixə malik Qubanı gəzməyə, görməyə, orada qonaq qalmağa dəyər. Amma onu gəzməzdən əvvəl zəngin tarixi ilə maraqlanmasan günah olar. Və Qubaya səyahət etsəniz, yolunuzu ilk olaraq Quba Tarix Diyarşünaslıq Muzeyindən salın. Əmin olun ki, buranın gülərüz və mehriban insanları daim sizin yolunuzu gözləyir. Həm də onlara əmanət qalan tarixi faktları qoruyaraq.